Azərbaycan Prezidenti İlham Əliyevin ad günü münasibətilə Azərbaycan Dövlət Aqrar Universitetində yeni tikilən futbol meydançası istifadəyə verilib. Dövlətin gənclər siyasətindən, gənc nəslə yaradılan hər tərəfli şəraitdən söz açılan mərasimdə futbol meydançasının tələblərin boş vaxtlarının səmərəli keçməsinə, onların sağlam yetişməsinə xidmət etdiyinə diqqət çəkilib. Yeni meydançada ilk top qovanlar universitetin fakültələri arasında yarışa qatılan tələbələr olublar.